geçim tələbim budur ki, hiç olmasa, hiç olmasa bir aileni orada yerleştirsinler. Hiç olmasa orada bağlı kapılar var. Orada biri ora eləsinlər. Bağlı kapısını gedirdilər. O ne vaxta kadar elə yaşamaq olar. Kızım olmur axı, boşuna dönüm sənin. Ben kirayede yaşamaq mümkün değil ki. Gedem ben kiraya verem yaşam. Niye üç aile bir ev için? Hiç olmasa birini yerleştirə bilərlər. O kadar evler dikilir, o kadar köçler olur. Prezidentimizin nədir tələbi? Ağır vəziyyətdə yaşayanları yerləşdirin. Düz demirəm kızım. Artık bir şey istəyirəm mən sizdən. Siz orada köçənlər hamısı ağır vəziyyətdə deyil. Orada hamı adı deyil. Araşdırma mən komissiya tələb eləyirəm ki, araşdırsınlar. Hamısı adı. Yox, indi durmuşam da. İndi məsəl üçün indi eləyə bilmirəm. Pandemiya ilə əlaqədar işləyə bilmirəm. Qazana bilmirəm. Yəni işləmişəm. Kirayəni verib yaşamışam. Amma indi işləyə bilmirəm. Qazana bilmirəm, verə bilmirəm. İndi tələb eləyirəm. Ümumiyyətlə mən sizə deyim ki, yəni komitəyə... Siz özünüzü təqdim edin. Ağməmmədova nazirə, komitənin mətbuat xidmətinin aparıcı məsləhətçisi. Dövlət tərəfindən məcbur köçkünlər üçün mənzillər tikilir və həmin mənzilləri də ən ağır şəraitdə və qəzalı şəraitdə yaşayan ailələr köçürür ki, təkcə bu il 7000 ailə köçürüləcək. Onlar qəsəbələrdən birinin açılışı olub, bilirsiniz, Go Park 3, 1336 ailəlikdir və artıq ailələrin orada köçürülməsi, yəni demək olar ki, başa çatmaq üzrədir. Və orada köçürülən ailələr hamısı ağır şəraitli və qəzalı vəziyyətdə olanlardır ki, bunu işçi qrupunun araşdırması, komissiyanın araşdırması nəticəsində olur. O ki, qaldı xanımın deməyinə ki, yəni köçürmək, kompakt yaşayış yerindən ailələr yəni kompakt şəkildə köçürülür. Fərdi şəkildə ailələrin köçməsi mümkün deyil. O ki, qaldı ki, kiminsə yəni çıxarılıb ona əlavə, məsələn, deyir, 3 ailənin bir yerdə yaşamaq əlavə olsa, Nazirlər Kabinetinin 200 saniyə qərarı var ki, həmin qərara əsasən məcburi köçkün dövlət tərəfindən yeni yaşayış sahəsi ilə təmin edilənə qədər onun sığınacaqla təmin edilməsi rayon icra hakimiyyəti. Yerli yaxda işğal. Başa düşürəm. Mən komissiya tələb edirəm. Gəlsinlər, baxsınlar. Mən 2 ildir bacımla yaşayıram. Allah razı olsun. Mən uşağımın yanında yaşaya bilmirəm. Komissiyada yəni komitədə bilirsiniz işçi qrupu fəaliyyət göstərir və işçi qrupu tərəfindən bütün köçkünlərin yaşadığı yerlər hamısı qeydiyyat alınır, siyahıya alınmaz, aparılır, şəkilləri, videolar çəkilir ki, bunlar da elektron bazaya yerləşdirilir. Və ümumiyyətlə də bu ilin sonuna qədər də dediyim kimi 7000 ailə köçürüləcək ki, bunun üçün Ramanada, Məşrəqa yolunun üstündə, Xocasəndə. Bəli. Hani qəsəbənin açılışı olanda hamı işçi qrupu araşdırır, baxır hansı və birinci halda Fövqəladə Hallar Nazirliyinin rəy verdiyi binalar köçürülür. Mərdəkanda çox yerləri yazıblar. Amma bizim sanatoriya gəlin maraqlanan yoxdur. Siz o sizə ilə gəlin maraqlanan. Ola bilməz ki, hansısa kapitə... Yoxdur da, bir dəfə gəlin baxmalar. Hansısa məzgür, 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 orada bir siz nə dərdi? Biraz şərait var deyə. Hamının korpusu evində də. Bilirsən ne kızı? Orada şərait var. Ham adilli evində yaşayır. Orada bir 5-6 ailədir. Elə sıxılıq vəziyyətində bir deyib gəlib özləri baxsın 5-6 ailə elə bir-birinin heç olmasa o ailələri demirəm ki hamısını köçürsün. 3 ailə özünüz fikirləşin. 2 oğlum evli, 2 nəvəm, 1 mən, 1 qaynım, 4 nəfər də onlar bir evin içində yaşayırıq. Bax. Kimi, hazır ki məskunlaşma vəziyyəti ilə bağlı icra hakimiyyətinə müraciət edirlər. Xanım özü də dediyi kimi yaşadıqları yer, yəni digər yerlərdən yaxşı vəziyyətlərdir. Yaxşıdır. Özü ilə deyirsiniz və prezidentin də tapşırıqdır. Birinci xanım Mehriban Əliyevan da tapşırdı ki, ilk növbədə Fövqəladə Nazirliyinin ağır və qəzalı vəziyyətdə olanlar. Yəni həyat üçün təhlükəli olanlar. Sizin əgər şəraitiniz yaxşıdır, normaldır, bir sizdə problemsə icra hakimiyyətinə müraciət edin. 200 saylı qərarda da bu özünü göstərir. Müraciət edin icraya, icra sizə əlavə sığınacaq verilməsi məsələsinə maraqlansın. Yəni komitə sadəcə dövlət tərəfindən tikilmiş qəsəbələrdə mənzillərlə təmin edir, sığınacaq verir. Biz də müraciət edə bilərik. Buyurun, özünüzü təqdim edin. Günəşli qəsəbəsi, Masif V, Mirzəliyeva fitnə. Mən Günəşli qəsəbəsində 92-ci ildən iki oğlum, elə bir köçəndə ailəsiz oluqlar, uşaq oluqlar hal-hazırda. İki oğlum, bir yoldaşım, bir özüm, 13 baş ailə, iki otaqlı mənzildə yerləşmişik. Böyük oğlumu məcburiyyət qarşısında qalıb 8 ildir kvadrat çıxartmışıq. Aldığımız çörək pulu ilə onu kvadrat pulunu veririk. İndi müraciət eləmişik. Bizə deyirlər ki, sizə yalnız və yalnız böyük oğluna yox, evdə qalan oğlunla, yoldaşın siz üstündə olmaq şərti ilə 4 otaq veririk. Siz istəyirsiniz, qol çəkin sizi o 4 otaqla qane eləyirsə çıxardaq, mənzil veririk. Bəs mənim o biri oğlum necə olmalıdır?
5 baş külfət dilər, ailə dilə kvadrat qalır. Hal-hazırda istəyirsiniz, gedib yoxlaya da bilərsiniz. Görün, hansı şəraitdə, kimin tölə kimi bir yerdə yaşayır o. Məcburiyyət qarşısında qalıb, uşaqlarının ucbatından aparıb, anasına biraz yaxın olsun deyin, qalada uşaqları məktəbə gitsin, anası baxsın deyin, qalada kvadrat qalır. Gedib yoxlaya da bilərsiniz hal-hazırda. İstəyirsiniz, çəkilişini aparın, gitsin yoxlasın. Bu neyinə məldir? Əgər mənim oğluma 8 baş ailəyə bir mənzil verib, 4 otaqda yerləşdirirsə, oğlumu da oradan çıxardırsa, oğlum havada qalmalıdır, evsiz qalmalıdır. Oğlunuz oradan yəqin ki, çıxarılır. Çıxarılmıyır. Sizə verilir, çarpıqın yaşayışa görə. Siz faktiki müvəqqəti məskunlaşma yerində olduğunuza görə sizə verilir, oğlu isə kirayədə yaşadığına görə onun... Süleymanov Noru. Nə üçün gəlmişsiniz? Qaranqış sanatoriyasında 3 ailə bir otaqda yaşayır, yaşamaq mümkün deyil. Köçülməyə bir barəsində ki, köçülürsün oradan. Heç olmasa 2 ailəni yerləşdirsinlər, bir ailə qalsın. Ver onu. Nə zaman gəldi? Köməkləsinlər, 3 ailə bir evin içində yaşayır. Çox çətin vəziyyətdədir. Qardaş da deyirlər, qayın, elti bir evin içində, uşaqlar böyük, hamısı qarınqayı. Çox da təzə çikilən binalardan 2 ailəni yerləşdirməyinə kömək eləsinlər, biri qalsın, kompakt şəkildə köçürüləndə onlar da köçürür. Kömək eləsinlər. Gəlsinlər, komissiya tələb edirlər. Nə zamandan gəlsin, gedirsiniz bura? Gəlib gedirik, məktub da yazıb vermişik. Hələ bir cavabı yox, deyil, baxılacaq, hələ baxılacaq, baxılmır. Rövşən müəllimin özünə şəhər? Rövşən müəllimin özünə əlbəl kağız da verilir. Nə zaman? Haradasın bir ay yoxdur belə. Mervan Əliyevə müraciət eləmişəm, hələ ki cavabı yoxdur. Hələ cavab gəlsin. Nə zamandan yazdın? Mənim özüm evimdə yerim yoxdur qalmağa, bacımın yanında qalıram. Uşağımın biri kirayədə qalır. Biri gəlib gəlsinlər, çəksinlər, baxsınlar da, vəziyyətə baxsınlar. Görsünlər ev vəziyyətdə yaşayırlar, bir maraqlansınlar. Ona görə gəlmişəm, mən də müraciət eləyəm. O 27 ildir qaçqın düşmüşəm, hələ bir yerə müraciət eləməmişəm, bir yerə şikayət eləməmişəm. Artıq mən də haqqımı tələb eləyirəm. Mən də rahat olmaq istəyirəm, uşaqlarımın rahatçılığı görmək istəyirəm. Mənim də haqqımdır, bir qaşqın kimi. O qaranqış sanatoriyasına geçsinlər, görsünlər orada. Heç saat yox, bir iki ailə bir yerdə yaşayarmı, yoxsa yox mu? Üç ailə. Üç ailə yaşayır orada. Bir otağın içində üç ailə yaşayır. Nədə yaşamaq olur? Uşaq böyüyüb da. Mən artıq işini istəmirəm, haqqımı tələb edirəm. Mən də bir qaşqın kimi öz haqqımı tələb edirəm, mənim də haqqımı yerinə yetirdim. Xanım, hansı rayondan? Şuşa rayonundan. Şuşa rayonundan. İndiyə kimi hansı dövlət qurumlarına müraciət edirəm? Heç bir yerə müraciət eləməmişəm, elə o vəziyyətlərdə yaşamışam. Elə özümüz özümüzü gözləmişik ki, bugün köçürdərlər, səhər köçürdərlər də qanundan kənara çıxmayaq da, qanundan. Kompakt şəkildə köçürəndə köçürüləcək. Artıq mümkün deyil, çünki tay dolanışacaq imkan vermir, kirayəyə verəm. Mən bacımın qapısında nə qədər qalmalıyam? Mən uşaqlarımın yanında yaşamaq istəyirəm, uşağımın nəvəmin yanında yaşamaq istəyirəm, uşağımı bir yerə yığmaq istəyirəm. Nə vaxta qədər mən qapılarda qalmalıyam? Qəbuldan bağlı nə dedilər sizə? Hələ gəlmişəm qəbula yazılmaq, hələ heç nə iş deməyiblər. Hələ ki qalmışıq sözdə heç adımızı yazan yoxdur orada. Mən onlardan artıq şey istəmirəm, haqqımı tələb edirəm. Mən də qaçqırdım, bir haqqım var. Gözdə yaxşı, bir yataq burada qala. Harada gözdə, yaxşı, bu mənə gözləmiyor bana. Gözdə, nə var bəyəm, bir üç adamın çıxın cavabının içində yatsın, böyle. Yazmırlar bəyəm, bu da hələ üç kemin də. Heç ədim vəziyyət, bir dəqiqə, məsələn. Amma məsələn, imkan var da, heç olmasa, üç ailə bir evin içində, heç olsa irin yerləşdirsin, o birisin kompakt şəkilində köçürüləndə köçürsün, imkan varsa eləsin. Kimisə bəlkə yaxşı vəziyyətdə yaşayır orada da bunlar vəziyyətdə Allahın illə vəziyyətləridir. Üç ailə bir otaqda yaşaya bilməz. Özləri də qəcək bilirlər. Tamam gəlindir. O qanimin qız oğlanlarıdır. Mən indi müsəlmanlıq da fikirləşsinlər olmur. Bir hamam, bir tualet elə şey olmur axı. Körpə uşaqlardır. Nə qədər qapını dalın bağlasın ki, səs eləməsin, o birisi orada yaxın, narahatı ilə. Olmur. Əsəb sinir sistemi, əsəb xəstəliyinə tutulmuş. Cavab verdim, bir tane adam. İçeride ben ne diyeyim?
Onda imkan versinler. Mənim bu oğlumu yerləşsin evlə, vəziyyəti çox pisdir, çox. Və sizdə təklif olunur? Çox pisdir. Hə? Təklif olunur, çox pisdir. Yəni o çıxsın, heç olmasa mənim oğlum gəlsin o evdə, ev təmin, evlə təmin olunur qalsın. Əgər o ev çəkin vəziyyətdədirsə, necə olur ki, biri çıxır, o birisi təzələmi yerləşir? Çox olur, 13 baş ailədir. Başa düşünəm, siz deyirsiniz ki, çətin vəziyyətdəyik. Çətin vəziyyətdəyik, onu demirəm, ev bərbatdır. Evin içində ailə çoxdur, yaşaya bilmirik. Ailənin tərkibi çox olduğuna görə bizə yardım, kömək lazımdır. Sizə də yardım təklif olunub da, yəni ailə birinə? Birinə, icazə versin, başqa şey istəmirik. O biri oğlum orada yerləsin, eybi yox, mən o oğlumdan çıxaram. Sizə də təklif olunub da, indi siz nə istəyirsiniz? Qızım, o biri oğlum havada qalacaq. Çıxır, deyir ki, mən o biri oğluma ev vermirəm. Hazır ki, vəziyyətdə verilmir. İndi hazır ki, vəziyyətdə mən demir axı. Çünki ona görə kimsə köç kimi sizə hazır ki, vəziyyətiniz uyğun deyirsiniz, bu evim şəraiti vardır, ona görə ailəyə sizlə, oğlunuzla bir yerdə verilir. Qızım, o biri oğlu isə kirayə. O biri oğlum kirayə də yaşayır. Kirayə pulun verə bilmir. Qızım, Allaha and olsun, biz aldığımız yoldaşımla mən, çörək pulum da onun pulunu üstə qoyub, kvadrat pulu verir. Çox pis vəziyyətdir. Yəni, biz istəyirik ki, heç olmazsa yoldaşımla məni də, o oğlumun üstə yazsın, bizi də salsın onun üstünə, eybi yoxdur. Bunun üçün də sizin nömrələr var da, zəng edirsiniz, qəbula yazılırsınız, Rövşən müəllimin. Rövşən müəllimin qəbulunda olmuşuq qızım. Rövşən müəllimin qəbulunda olmuşuq. Rövşən müəllim bizə dedi ki, narahat olmayın. Biz nəzərə alırıq sizin ayrı-ayrılıqda hamınızı, evinizdən təmin eləyəcəyik, elə dedi. Amma indi o birisi deyir ki, yox. Rövşən müəllim dediyinə baxmayın, biz sizi o evlə təmin eləyə bilmərik. Çıxılmaz vəziyyətdə qalmışıq. İndi tələbiniz qəbula yazılmaq istəyirsiniz də? Qızım, indi bizə veriblər, əzdə yazmışıq təzdən. Bizim başqa yolumuz yoxdur. Bizim heç olmasa, o biri olmadı. Buna da ev versinlər, bizi yazsınlar birinin üstünə. Bizə verməsələr də olar, oğlumun biri ilə qalar. Çox sağ olun. Hanım, hal-hazırda qapılar bağlandı, pəncərə bağlandı. Bununla bağlı nə deyə bilərsiniz? Siz ümumiyyətlə, yəni onu deyim ki, bilirsiniz, Nazirlər Kabineti operativ qərar, yaxın qərarı var ki, qəbullar yoxdur, yəni vətəndaş qəbulu yoxdur. Vətəndaş qəbulları üçün də əlaqə nömrələri var. Komitədə var, Facebook səhifəsində var, saytında, yəni bu hər yerdə əlaqə nömrəsi var. Zəng edib komitə sədri Rövşən Uzayev, aparat rəhbəri və sədr müavinləri digər vəzifəli şəxslərin qəbulunda ola bilərlər. Yəni qəbul yoxdur. Burdan sadəcə bəzi şəxsləri qəbul edib müraciətlərini dinləyirlər. Yəni bu həm də ki uyğun deyil də Nazirlər Kabinetinin, yəni tətbiq elədiyi qərarı. Onda onları yönləndirin də bu qədər insan burdadır ona görə. Onlarla özünüz də bayaq müşahidə elədiniz ki, yəni söhbətlər aparıldı, yəqin ki izahatlar da verilib. Yəni vətəndaşlar özləri də bilməlidirlər ki, Nazirlər Kabineti qərar vermədikcə vətəndaşların fiziki qəbulu yoxdur. Onlayn şəkildə qəbula yazılır. Çox sağ olun. Mən Mirzəliyevə Rima Zahid qızı, Ağdam qaçqınıyam. Ağdam rayonunun qaçqınıyam. Müvəqqəti 2006-cı ildə ailə qurmuşam. Suraxanı rayonunun Yeni Günəşli qəsəbəsi Vez massivi bina 19 mənzilinə gəlin köçmüşəm. O gündən o günəşdə gəlin köçmüşəm. Məndən bir 3-4 il sonrasına qaynım evlənibdi. Biz 13 baş ailəndə hal-hazırda bir evdə yaşayırıq. 2 gün bundan qabaq biz şikayətlərimizi eləmişdik, ərizələrimizi vermişdik, şikayətlərimizə hamısına baxılıbdı. Demək, dünənləri bizə zəng gəldi, qaynım evlə təmin olunur, ancaq bizə evlə təmin olunmur, evlə verilmir. Biz də çox ağır vəziyyətdə yaşadığımız üçün, ailə vəziyyətimiz çox çətin vəziyyətdə olduğu üçün kirayə qalırıq. Kirayə də qalırıq. Mən ayda özüm 300 manat tibb işçisiyəm, Vərəm xəstəxanasında işləyirəm. Ayda 300 manat maaş alıram, o 300 manatla da bilinmir ki, nə evə baxılsın, ya uşaqlara baxılsın. Uşaqlar, 3 uşaqdır, evlatların böyrümdədir hal-hazırda. Uşaqların məktəbi var, hazırlığı var, çox çətin bir vəziyyətdir. Verilən çörək pulu ilə də, qaynənəmin, qaynatamın köməkliyi ilə də, yəni ki, ev dolanır. Artıq dərəcədə xahiş edirəm,
hər bir böyüklərdən bizim işimizə baxılsın. Əgər məni evdən çıxardılır, qaynımı evdən çıxarılır, evlə təmin olunur, məni də evdən çıxardıb, ev yəsinə ev təqdim olunursa, mən necə olmalıyam? Çıxdım, hara qeydiyyata düşməliyəm? Yəni, mən Azərbaycan vətəndaşıyam, artıq dərəcədə xahiş edirəm, bir tibb işçisi olaraq, bir qadın olaraq, bir Azərbaycan qadını olaraq mənim də işimə baxılmağını artıq dərəcədə xahiş edirəm ki, baxılsın. Əgər bizə deyilirsə ki, qaynanam, qaynatama adilini ev verilmirsə, artıq dərəcədə xahiş edirəm, qaynanam, qaynatamı da bizim üstümüzə yazılsın. Yəni, məni onların üstünə yazılsın. İki otaq, üç otaq, bir otaq nə ilə təmin olunursa olunsun, mən bu kirayələrdən yığışdırılım. Yığışdırılsın. Yəni, çox bir pis vəziyyətdir. Üç uşaqla sizcə bir otağın içində 13 baş ailənin yaşamağı nə deməkdir? Nə qədər yaşamaq olar? Çox bir çətin vəziyyətdir. Haradan nə təhər olunsa artıq dərəcə xahiş edirəm ki, bizim də işimizə baxılsın, mənim də işimə baxılsın. Yəni, evi yoxdur, məni evlə təmin eləmir, qoysun mən günəşdə qaldığım evdə qalım, yaşadığım yerdə qalım, yaşadığım yerdə qalım, məni bari oradan çıxartmasın. Artıq dərəcə xahiş edirəm sizdən, bizim də işimizə baxılsın. Arkadaşlar birbirinizle aralık.